Gece saatlarında Bakının Nərimanov rayonu ərazisində də yol qəzası baş verib. Yüksək sürətlə gəldiyi ehtimal edilən avtomobil hərəkətsiz olan digər nəqliyyat vasitəsinə çırpılıb. Bu nəqliyyat hadisəsi Nərimanovdan Təbriz küçəsi 38 ünvanında qeyd alınıb. Hadisə zamanı Nissan markalı avtomobilin xanım sürücüsü maşını dayanan vəziyyətdə olan Opel markalı avtomaşına çırpıb. Bundan sonra isə Nissan yoldan çıxıb və yol kənarındakı maneələrə dəyərək dayanıb. Hadisə şahidlərinin sözlərinə görə qəzadan əvvəl Nissan sürət hərəkət edilmiş. Qəza nəticəsində xanım sürücü qol nahiyəsindən xəsarət alıb. Bu hadisədən sonra qəza baş verən ünvanı tərk edib. Xanım öz yolundan idarə edirdi maşını. Qabaqdan gələn maşın maneə törətdi, onun yoluna çıxdı. Yoluna çıxdığına görə maşın da xanım dəyər bir qırağa çəkəndə getdi girdi bordura. Maşın yığışdırılmadı. Bordura gələn sonra maşın da dayanmadı. Sürdü çıxdı getdi. Hadisə gəldi gördü ki maşın elə bir burada bu aşın burada dayanmışdı. O maşın gəlib bu maşına toxuşdu. Opel'in sahibi Vaqif Rəhimovun sözlərinə görə hadisə baş verən an evində olub. Qəza zamanı yaranan səsə bayıra çıxan sürücü maşından vurulduğunu görüb. Hadisəni bilmirəm, mən görməmişəm. Gəlmişəm maşının dayandığı yerdə vurulubdur. Mən bilmirəm hadisə necə olub. Xəbərim yoxdur hadisə necə olub. Mən qapımda saxlamışam maşını. Evində də yıxılıb yatmışdım. Ayılmışam, hay, araya çıxmışam ki maşını vurublar. Oldu, olan budur. Hadisədən sonra zərər çəkən Vaqif Rəhimov qəza ilə bağlı polisə məlumat verib. Hadisə yerində Nərimanov rayon polis idarəsinin əməkdaşları araşdırma aparıb. Qəzanın səbəblərinə və Nissanın sürücüsünün kimliyi bu araşdırmalardan sonra məlum olacaq.